Və həmçinin mühüm olan məsələlərdən biri də insan nəfsini o məsələdə araşdırmalıdır. Onlardan biri də valideynlərə yaxşılıq məsələsidir. Yəni insanların bir çoxlarının halına baxarkən, yəni bu məsələdə artıq müqəssirlik zahir şəkildə görsənir. Kimisi yəni öz yoldaşları ilə məşğul olur və yaxud da öz nəfsi ilə məşğul olaraq onlardan yayınır və digəri isə öz övladları ilə məşğul olur və onlara xidmətdə və onların haqqını qorunmaqda açıq-aydın müqəssirliyə, səhlənkarlığa yol verir. Halbuki bu ibadət haqqında neçə naslar, dəlillər vardır. Yəni insanın bu ibadətlər haqqında nəfsini doğru şəkildə hesaba çəkməsi, çünki bunların üzərində böyük savablar vardır və dünyada da böyük bərəkətlər vardır.